Kəhid İsmailov Emin. Emin 21 may 2001-ci ildə Nəsimi rayonunda anadılmışdı. Əslən Cəbrayıllı olan Emin, qəlbində olan vətən sevgisi ilə 2019-cu ildə ordu sıralarına yazılmışdı. Emin də bir mərd döyüşçü kimi 2020-27 sentyabr Dağlıq Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etmiş, Su Qovuşan, Kəlbəzar uğrunda gedən döyüşlərdə cəsurcasına vuruşmuşdu. 6 oktyabr 2020-ci ildə Kəlbəcər istiqamətində döyüş tapşırığını yerinə yetirdiyi zaman qəhrəmancasına şəhid olmuşdu. Ölümündən sonra şəhidimiz vətən uğrunda cəsur döyüşçü və Su Qovşanın azad edilməsinə görə medallarla təltif olunmuşdu. Emin subay idi və bugün Eminin doğum günüdür. Yaşasaydı 21 yaş olacaqdı. Allah şəhidlərimizə rəhmət eyləsin.